Hər vaxtınız xeyir olsun. Kanal 13 efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ramiz Mehdiyevin bankında vəziyyət qarışdı. Belə ki, bu il bir neçə filialını bağlayan və 50-dən çox işçisini ixtisar edən, son günlər leasing kreditləri verməyi də dayandıran BTB Bank indi də tamamilə bağlanmaq riski ilə üz-üzə qaldı. Bu il 10 yaşı tamam olan bank BTB Açıq Səhmdar Cəmiyyətində vəziyyət ürək açan deyil. Bir çox bankların bağlanması və cırtdan bankların taleyinin ifdən asılı olduğu bu günlərdə BTB-nin daha bir ciddi qayğısı var. Belə ki, Prezident aparatının sabiq rəhbəri Ramiz Mehdiyevin ailəsinə aid olduğu bildirilən bankın səhmdarları arasında əməlli başlı gərginlik yaşanır. Belə ki, Ramiz Mehdiyevin siyasi hakimiyyətdəki yerini və təsirini itirməsi ilə bankın ağır günləri başlayıb. Bu il bir neçə filialını bağlayan və 50-dən çox işçisini ixtisar edən, son günlər leasing kreditləri verməyi də dayandıran bank indi də tamamilə bağlanmaq riski ilə üz-üzədir. Bankın digər səhmdarları bunun Ramiz Mehdiyev faktoru ilə bağlı olduğunu düşünərək ondan səhmdarlar arasından çəkilməsini istəyir. Qeyd edək ki, bank BTB Açıq Səhmdar Cəmiyyətinin səhmdarları haqda açıq mənbələrdə əldə edilən informasiya görə səhmlərin 75%-i Nigar İsmail qızı Mehdiyevaya, 19% isə Rıza İsmailoğlu Sadiqə məxsusdur. Fəzail Ağamalı Eldar Mahmudovla bağlı bəzi açıqlamalar etdi. Belə ki, 19-cu əsrdə milyonçu olmuş Aslan Aşırovla Mahmudovlar arasında heç bir bağın olmadığını söylədi. İngiltərədə Azərbaycanın keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun övladları Anar və Nərgizin adını olan 100 milyon avroluq biznes və 19 milyon avroluq malikanə ilə bağlı araşdırma başlanıb. Bu zaman ailənin vəkili bildirib ki, bu varidat 19-cu əsrdə milyonçu olmuş Aslan Aşırovdan ailəyə miras qalıb. Bu məlumat açıqlandıqdan sonra Azərbaycan ictimaiyyətində Aslan Aşırovun şəxsiyyəti maraq doğurub. Onun Eldar Mahmudovla qohum olmasına aid məlumat isə yoxdur. Aşırovlar Bakılı, Mahmudovlar isə Şərurludur. Bu qalmaqal üzə çıxandan sonra Aşırovların Eldar Mahmudovun həyat yoldaşı Tahirə Mahmudova ilə qohum ola biləcəyi xəbəri dövrəyə buraxılıb. Tarixi mənbələrdə Aşırovların Mahmudovlarla qohumluq bağı haqda hər hansı bir kiçik də olsa məlumat olmadığını bildirən millət vəkili Anar Mahmudov və Nərgiz Mahmudovanın vəkil vasitəsilə ailələrinin sərvətlərinin bir əcdadlarından 19-cu əsrdə yaşamış sahibkar Aslan Aşırovdan miras qaldığını bildirmələrinin böyük şübhələr yaratdığını vurğuladı. Deputat tarix elmlər doktoru Fəzail Ağamalı deyir ki, Aşırovların varidatının bugünə qədər gəlib çatması inandırıcı deyil. Sovet hökuməti bəylərin bütün imkanlarını alt-üst etdi. Onların mülklərini əllərindən alıb milliləşdirdi, varidatlarını da alaraq dövlətin məqsədlərinə yönətdi. Azərbaycanda Sovet hökumətindən əvvəl bəy xan nəslindən olan Hacı Zeynalabdin Tağıyev kimi Aşırovlar kimi milyonçuların varidatının özündən qalması ilə bağlı heç bir tarixi mənbə yoxdur. Bolşeviklər bir mənalı olaraq burjuaziyaya, kənddə olan bəylərə qoçu, qolçomaq damğası vurmaqla tamamilə müflisləşdirib, tabi olmayanları öldürüb və ya Sibirə yollayıblar. Tarixdən bəlli olan budur deyə Fazil Ağamalı bildirib. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində yeni növ koronavirus infeksiyasının yayılma sürətinin azaldılması, habelə onun törədə biləcəyi fəsadların minimuma endirilməsi məqsədi ilə xüsusi karantin rejiminin sərtləşdirilməsini tam təmin etmək üçün 2020-ci il 6 iyun saat 00-dan 8 iyun saat 06-00-da bəzi məhdudiyyətlər tətbiq ediləcək. Cümə günü axşamdan bazar ertəsi səhərə qədər tam qapadılma, məhdudlaşdırma, hərəkətin məhdudlaşdırılması, ictimai nəqliyyatın, fərdi avtomobillərin nəqliyyatın küçəyə çıxması qadağan olunsun, mağazalar bağlansın və ümumiyyətlə, yəni ki, iş rejimləri məhdudlaşdırılsın və tam məhdud, hərəkətin tam məhdudlaşdırıldığı bir rejim yaradılsın.
Nazirlər Kabineti Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə qərar verib. Qərara əsasən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində yeni növ koronavirus infeksiyasının yayılma sürətinin azaldılması, habelə onun törədə biləcəyi fəsadların minimuma endirilməsi məqsədi ilə xüsusi karantin rejiminin sərtləşdirilməsini təmin etmək üçün 2020-ci il 6 iyun saat 00-dan 8 iyun saat 00-dək bəzi məhdudiyyətlər tətbiq edilir. İcazə verilən iş və xidmət sahələrində işləyən şəxslərin hərəkətinə, işə götürən tərəfindən əmin şəxslər barədə məlumatlar elektron imzadan istifadə edildikdən sonra yol veriləcək. Nazirlər Kabineti tərəfindən fəaliyyətinə icazə verilən sahələr isə bunlardır. Nazirlər Kabineti tərəfindən müəyyənləşdirilən dövlət orqanlarının və digər təşkilatların fəaliyyəti, xəstəxanalar və təcili tibbi yardım müəssisələrinin fəaliyyəti, sosial xidmət müəssisələrinin fəaliyyəti, o cümlədən əqli və hissiyyat pozuntusu olan, habelə xüsusi qayğıya ehtiyac olan şəxslər üçün baxıcılıq xidməti, kommunal xidmətlər, elektrik enerjisinin istehsalı və təchizatı, meliorasiya və su təsərrüfatı, rabitə xidmətləri, teleradio yayımçılar fəaliyyəti, dəmir yolu, avtomobil, dəniz, hava nəqliyyatı ilə yük daşımaları, boru kəmərləri ilə nəqliyyatın təmin edilməsi fəaliyyəti, fasiləsiz istehsalat fəaliyyəti, neft və qaz hasilatı, emalı, saxlanması və satışı fəaliyyəti, dayandırılmış iş və xidmət sahələrinin mühafizə və texniki təhlükəsizliyinin təmin edilməsi üzrə xidmətləri aiddir. Eyni zamanda həftə sonu ictimai nəqliyyatın hərəkəti də qadağan edildi. 2020-ci il 6 iyun saat 00-dan 8 iyun saat 06:00-dək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində bütün iş, xidmət və ticarət sahələri üzrə fəaliyyət, eyni zamanda xüsusi təyinatlı qəza bərpa təcili tibbi yardım avtomobillərinin və fəaliyyətinə icazə verilən orqanların, təşkilatların xidməti avtomobillərinin hərəkəti istisna olmaqla ictimai nəqliyyatın və avtomobillərin hərəkəti qadağan edildi. Baş nazir Əli Əsədov çıxışı zamanı həftə sonu qadağalarının iyunun 13-ü, 14-ü və 15-i də olması nəzərdə tutulduğunu bildirdi. Baş nazir xüsusi karantin qaydalarının yumşaldılmasından sonra əhalinin tələbləri daha çox pozduğunu, buna görə də virusa yoluxanların sayında ciddi artım olduğunu qeyd etdi. Karantin rejiminin yenidən sərtləşdirilməsi barədə verilən qərar barədə Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev və Professor Adil Qeybulla öz fikirlərini bölüşdü. Karantin rejiminin yenidən sərtləşdirilməsi barədə verilən qərar barədə bir çox siyasət adamları öz fikirlərini bildirdi. Mövzu ilə bağlı Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev bildirdi ki, son günlər karantin qaydalarında yumşalmalar oldu və vətəndaşlarımız da bundan istifadə etdilər. Artıq yoluxanlarla sağalanlar arasında böyük fərq var. Karantin rejimi sərtləşdirilməlidir deyən Hafiz Hacıyev, bunun üçün rayon təşkilatlarına təbliğat aparmaları üçün yardım edəcəklərini və prezidentin Tərtər rayonunda etdiyi çıxışı zamanı maskadan istifadə etməsinin hər bir vətəndaşa nümunə olmasını bildirdi. Hafiz Hacıyev mövcud vəziyyətin stabilləşdirilməsi və yardım məqsədi ilə apteklərdə maskaların vətəndaşlara pulsuz verildiyini də qeyd etdi. Belə ki, apteklərdə maskalara hədiyyə edirlər deyən Hacıyev özünün də maskanı pulsuz aldığını söylədi. Professor Adil Qeybulla isə karantin şərtlərinin 2 günlük sərtləşdirilməsinin əslində çox məntiqsiz qərar olduğunu bildirdi. Yay aylarında karantin tədbirlərinin sərtləşməyə doğru getməsinin pis nəticə verə biləcəyini bildirən professor, insanların bu istilərdə evdə oturmasının real görünmədiyini, yenə də hamının həyətə çıxacağını, yığışacaqlarını bildirdi. Bu da virusa yoluxmaya yol açacaq. Ən yaxşısı olardı ki, insanlar sosial həyatlarına davam etsinlər, amma maska taxmaq, məsafə saxlamaq və s. qaydalara əməl etsinlər. Gərək şərt belə qoyulardı, deyə Adil Qeybulla bildirdi. Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğunun ərazisində bir qrup Gürcüstan vətəndaşı tərəfindən dövlət sərhədini pozmaqla təxribat xarakterli hərəkətlərin törədiləcəyi barədə məlumatlar əldə olundu. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən verilən məlumatda iyun ayının 4-də Azərbaycan və Gürcüstan dövlət sərhədində Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğunun ərazisində bir qrup Gürcüstan vətəndaşı tərəfindən dövlət sərhədini pozmaqla təxribat xarakterli hərəkətlərin törədiləcəyi barədə məlumatlar əldə olunduğu bildirilib. Mətbuat mərkəzindən verilən məlumatda bu barədə Gürcüstanın sərhəd mühafizəsinin rəsmi qaydada məlumatlandırıldığını və dövlət sərhədində istənilən təxribatın qarşısının qətiyyətlə alınacağını və bu zaman baş verə biləcək fəsadlara görə təxribat təşkilatçılarının məsuliyyət daşıyacaqları da vurğulandı.
Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.